نه قدر سیدسن دور زمان گتملیدی Varlı varsız nə qədər sən yığasan, getməlidir. Əlivə balta alıb vırma gülün rişəsinə, qalacaq rişəvəli. Balta vıran getməlidir. Fərhadiyə məraqı da gözəl söyli, çoxların çərxi fələk güldürüb ağlar qoydu. 70 il ömrüdə xəndan olasan, getməlisən. Əcəlin vəqti yetişsə, qaçacaqsan hayana. Azim dəşt və biyaban olasan, getməlisən. Hara getsən, səni bir gün tapacaq Əzrail, yerin altında da pinhan olasan, getməlisən.